Salam değerli izleyiciler, 7 Mart 2024 saat 14:15'e kadar olan en vacib haberleri dikkatinize çatdırıram. Bugün Bakı ve Sumqayıt şehirleri Abşeron rayonu üzere Mart ayının pensiyaları ödənilib. Bu barədə Manşet Azad Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bildirilib ki, yaxın günlərdə Respublikamızın digər bölgələri üzrə bu ayın pensiyaları həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək. Dəyərli izləyicilər, diqqətinizə çatdırın, bu yeni səhifəmizdə əvvəlki səhifə bağlandı və kanalımıza buradakı plus işarəsindən abunə ola bilərsiniz. Növbəti məlumatları diqqətinizə çatdırıram. Bəyən oğurlanması filminin Gülbadamı vəfat edib. Bu barədə jurnalist Əli Novruzəliyev deməli sosial şəbəkədə yazıb, yəqin ki tanıdınız. O Salam Sağ Ol epizodunda bax həmin o aktrisadan gedir söhbət. Deməli Naibə Əlibəyovadan. Sənətkar Yasamal qəbristanlığında torpağa tapşırılıb, uzun müddətli onkoloji xəstəlikdən əziyyət çəkirdi. Qeyd edək ki, Naibə Əlibəyova bəyən oğurlanması deməli filmindəki Gülbadam obrazı ilə məşhurlaşmışdı. Xalq artisti Firəngiz Müəllimova isə bildirib ki, Şuşada böyük məmnuniyyətlə həm gedib yaşayacağım, həm yaradacağım, həm də ürəyimdə bəzi arzularım var ki, onları həyata keçirəcəm. Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamlı Elçin Mustafaoğlu Yusubov Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında prezidentin xüsusi nümayəndəsi təyin edilib. Deməli, qeyd edək ki, bu sərəncama qədər Elçin Yusubov 4 il müddətinə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinin rəis müavini vəzifəsində çalışıb. 1975-ci il təvəllüdlüdür. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən səlahiyyətlərinə uyğun olaraq Respublika ərazisində qanunsuz tikirlərlə bağlı müvafiq tədbirlərin həyata keçirilməsi davam etdirilir. Nazirlikdən verilən məlumata görə bu çərçivədə Abşeron rayonunun Xırdalan şəhəri və Mehdiabad qəsəbəsi ərazilərində qanunsuz olaraq tikinti işlərinin aparılması faktları aşkar edilib və həmin o qanunsuz tikililər sökülüb. Bu akşam Qarabağla qarşılaşacaq Bayer Leverkusen'in kapitanı Jonathan Tah maraqlı bir açıklama verib məşhur Kicker nəşrinə və bildirib ki, artıq bir dəfə Bakıya uçmuşuq və bilirik orada oynamaq asan olmayacaq. Keçən dəfə saat fərqini yaxşı idarə elədik, bununla bağlı heç bir problem olmayacaq. Qarabağ elə rəqibdir ki, onları qiymətləndirməmək olmaz. Bəli, ola bilər ki, məşhur komanda deyil, yaxşı ki, onlarla oynamaq təcrübəmiz var. Yer gəlmişkən oyun saat 21:45-də start götürəcək. 8 marta olan hava açıqlanıb, 15 dərəcə isti gözlənilir. Ümumiyyətlə yaz, əsr yaz havasıdır. Dəyərli izləyicilər, növbəti xəbər bloklarımızı izləmək üçün həm YouTube kanalımıza, həm TikTok səhifəmizə abunə olun. Hələlik.